Səbinə Rəcəbli kimi rüsvay etdi? Sən bax belə olacaqsan, belə qoca nənə olacaqsan. Kimin deyir, nəyə yoxdur, ondan danışır da həmişə. Onun bu sözləri hansı məşhuradır? Üzü abırlı gəldi, heç olmasa. Ondan danışır, gəpindən danışır. Gündəmə necə gəlsin, yaxşı. O, hansı sənətçinin sirrini açacaq? Gərək elə bahalı maşın kreditə sorasa. Ay Allah, sənə qurban olum. Nə olar, onu çəkmə. Videoya keçməzdən öncə bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənməyi və bildiriş butonunu açmağı unutmayın. Məşhur prodüser, Maqazin Plus verilişinin layihə rəhbəri Səbinə Rəcəbli sükutu pozdu. Kimin deyir, nəyə yoxdur, ondan danışır da həmişə. Sənəti olmayan sənətdən danışacaq. İndi ümumiyyətlə sənət qalıb bir tərəfdə, sənəti olanlara da düzgün suallar vermirlər. Adamın sənəti var, gəlib sənətindən, yəni sənə bir kitab danışa bilər. Adam da var ki, sənəti yoxdur, neynəsin? Nə bilim, gəh nə bilim, ondan danışır, gəh bundan danışır. Müxtəlif əşyalardan danışır. İyili, qoxulu əşyalardan. Neynəsin? Gündəmə necə gəlsin, yaxşı. Ad çəkməkdən çəkinməyən prodüser bəzi müğənnilərin pis örnək olduğunu deyir. Sənət var, sənətlə gələ bilərsən də, eyb yoxdur, 5 ildən sonra gəl, amma üzü abırlı gəldi, heç olmasa. Axı, sənin bu arxivindir, arxiv. Arxivi açırlar, 10 ildən sonra, 20 ildən sonra sən bax belə olacaqsan, belə qoca nənə olacaqsan. Sənin sözün danışılacaq, nəvələrin də işləyəcək, hamısı üçün biabır olacaq. Aşığın sözüdür qutaranda yarım-yarım oxuyur. Bu da neynəməlidir? Baxır, misal üçün ona, buna, lap ad da çəkə bilərəm. Nəfəsidir, nə bilim, damlasıdır, o birisidir, bu birisidir. Mənim yəni heç kimdən heç bir qorxum da yoxdur, heç kimin yanında əksik işim yoxdur. Baxır onlara, deyir ki, mən də ola bilərəm, də olar ki, niyə də olmuyor? Rühəngiz Allahverdiyevanı nümunə göstərdi. Pul hər şeyi həll eləyir. Amma elə bir xəstəlik var, xəstəliklər var, elə bir işlər var ki, onu heç vaxt həll eləmir. Mən sizə bir nəfər misal çəkə bilərəm. Vaxt var idi, Rühəngiz Allahverdiyeva. Ən bahalı toylara o gedirdi, rəhmətli Səməd Səmədovla. İndi amma Rühəngiz xanım, indi baxırsan görürsən ki, yəni yaşlı o deyil, yəni qazancı da o deyil. Bilirsiniz necədir? Get-gedə hər şey dəyişir. Düzdür, pul lazımdır, amma baxın da, görün nə qədər pullu adamlar indi hardadır, o qədər adam var ki, səfil, nə bilim nə, çox şeylər görürük də həyatda. Mənə elə gəlir ki, həyatda bilirsiniz nə lazımdır insana? Həyatda dua. Ən gözəl şey duadır. Qoy sənə dua eləsinlər ki, ay Allah, sənə qurban olum. Allah sənin köməyin olsun, Allah sənin balalarını saxlasın. Yoxsa pula görə, vara görə, dövlətə görə dəyməz. Müğənnilərin iç üzünü açdı. Pul olsun, qazanma 20 min, qazan 10 min, 5 min. Nə olacaq ki? Gərək elə bahalı maşın kreditə sorasa. Öz hamının da krediti var ha. Ay Allah, ev kredit, maşın kredit, bağ kredit, nə bilim, torpaq kredit. Danışanda da belə ellər, yo, bizim kreditimiz yoxdur. Bir dəqiqə, bizdə birisindən maşın rubrikası var. Eləsi var ki, kredit maşın çıxır, kredit. Nə olar, çəkmə də bunu. Nə olar, bunu çəkmə. Qoy sənə dua eləsinlər, sənə Allah kömək olsun. Yəni, elə şeylər var ki, pul onu həll eləmir. Düzdür, sənin oğluna nəsə eləyə bilərsən, qızına nəsə eləyə bilərsən, evladına nəsə eləyə bilərsən, nəvələrə günahlıya bilərsən. Amma elə bir vaxt olar, elə bir şərait olar ki, onlar səni aparıb qocalar evinə qoyarlar. Həqiqətən də, vallahi reallıqdır, Allah haqqı. Yəni, mən bilmirəm, mənim axırım nə olacaq, onu da bilmirəm. Yəni, insan oturub düşünəndə fikirləşirsən ki, doğrudan da, yəni, həyat çox möcüzələrlə doludur. Möcüzə də ola bilər, möcüzə olmaya da bilər və sən o boyda pulu yığarsan, axirətin, yəni axırın qocalar evində ola bilər. Səbinə Rəcəbli kimi rüsvay etdi? Sən bax belə olacaqsan, belə qoca nənə olacaqsan. Kimin deyir, nəyə yoxdur, ondan danışır da həmişə. Onun bu sözləri hansı məşhuradır? Üzü abırlı gəldi, heç olmasa. Ondan danışır, gəh bundan danışır.
gündəmə necə gəlsin yaxşı? O hansı sənətçinin sirrini açacaq? Gərək elə bahalı maşın kreditə sürəsən. Ay Allah, sənə qurban olum. Nə olar, bunu çəkmə. Məşhur prodüser, Maqazin Plus verilişinin layihə rəhbəri Səbinə Rəcəbli sükutu pozdu. Kimin deyir nəyə yoxdur, ondan danışır da həmişə. Sənəti olmayan sənətdən danışacaq. İndi ümumiyyətlə sənət qalıb bir tərəfdə, sənəti olanlara da düzgün suallar vermirlər. Adamın sənəti var, gəlib sənətindən, yəni sənə bir kitab danışa bilər. Adam da var ki, sənəti yoxdur, neynəsin? Nə bilim, gah nə bilim ondan danışır, gah bundan danışır. Müxtəlif əşyalardan danışır. İyili, qoxulu əşyalardan. Neynəsin? Gündəmə necə gəlsin yaxşı? Ad çəkməkdən çəkinməyən prodüser bəzi müğənnilərin pis örnək olduğunu deyir. Sənət var, sənətlə gələ bilərsən də. Eyb yoxdur, 5 ildən sonra gəl, amma üzü abırlı gəldi, heç olmasa. Axı sənin bu arxivindir, arxiv. Arxivi açırlar, 10 ildən sonra, 20 ildən sonra sən bax belə olacaqsan, belə qoca nənə olacaqsan. Sənin sözün danışılacaq, nəvələrin də işləyəcək, hamısı üçün biabır olacaq. Aşığın sözüdür qutaranda yaram-yaram oxuyur. Bu da neynəməlidir? Baxır, misal üçün ona, buna, lap ad da çəkə bilərəm. Nəfəsidir, nə bilim, damlasıdır, o birisidir, bu birisidir. Mənim yəni heç kimdən heç bir qorxum da yoxdur, heç kimin yanında əksik işim yoxdur. Baxır onlara, deyir ki, mən də ola bilərəm, də olar ki, niyə də olmuyor? Rühəngiz Allahverdiyevanı nümunə göstərdi. Pul hər şeyi həll eləyir. Amma elə bir xəstəlik var, xəstəliklər var, elə bir işlər var ki, onu heç vaxt həll eləmir. Mən sizə bir nəfər misal çəkə bilərəm. Vaxt var idi, Rühəngiz Allahverdiyeva. Ən bahalı toylara o gedirdi, rəhmətli Səməd Səmədovla. İndi amma Rühəngiz xanım, indi baxırsan görürsən ki, yəni yaşlı o deyil, yəni qazancı da o deyil. Bilirsiniz necədir? Get-gedə hər şey dəyişir. Düzdür, pul lazımdır, amma baxın da, görün nə qədər pullu adamlar indi hardadır, o qədər adam var ki, səfil, nə bilim, çox şeylər görürük də həyatda. Mənə elə gəlir ki, həyatda bilirsiniz nə lazımdır insana? Həyatda dua. Ən gözəl şey duadır. Qoy sənə dua eləsinlər ki, ay Allah, sənə qurban olum. Allah sənin köməyin olsun, Allah sənin balalarını saxlasın. Yoxsa pula görə, vara görə, dövlətə görə dəyməz. Müğənnilərin iç üzünü açdı. Pul olsun, qazanma 20 min, qazan 10 min, 5 min. Nə olacaq ki? Gərək elə bahalı maşın kreditə sürəsən. Öz hamının da krediti var ha. Ay Allah, ev kredit, maşın kredit, bağ kredit, nə bilim, torpaq kredit. Danışanda da belə ellər, yo, bizim kreditimiz yoxdur. Bir dəqiqə, bizdə birisindən maşın rubrikası var. Eləsi var ki, kredit maşın çıxır, kredit. Ay, nə olar, çəkmə də bunu. Nə olar, bunu çəkmə. Qoy sənə dua eləsinlər, sənə Allah kömək olsun. Yəni, elə şeylər var ki, pul onu həll eləmir. Düzdür, sənin oğluna nəsə eləyə bilərsən, qızına nəsə eləyə bilərsən, evladına nəsə eləyə bilərsən, nəvələrə günahlıya bilərsən. Amma elə bir vaxt olar, elə bir şərait olar ki, onlar səni aparıb qocalar evinə qoyarlar. Həqiqətən də, vallahi reallıqdır, Allah haqqı. Yəni, mən bilmirəm, mənim axırım nə olacaq, onu da bilmirəm. Yəni, insan oturub düşünəndə fikirləşirsən ki, doğrudan da yəni, həyat çox möcüzələrlə doludur. Möcüzə də ola bilər, möcüzə olmaya da bilər və sən o boyda pulu yığarsan, axirətin, yəni axırın qocalar evində ola bilər.